Tanınmış jurnalist Səbuhi Məmmədlinin vəziyyəti pisləşib, reanimasiyaya yerləşdirilib və süni tənəffüs aparatına qoşulub. Respublika Mərkəzi Xəstəxanasında böyrək və şəkərli diabet problemi ilə bağlı müalicə olunan Məmmədli, digər ayağının damarlarında yaranmış problemlə bağlı Bakı Sağlamlıq Mərkəzinə köçürülüb. Burada əməliyyatı uğurla başa çatmış jurnalistin vəziyyəti bugün səhər saatlarından ağırlaşıb. Dərhal reanimasiyaya yerləşdirilən və süni tənəffüs aparatına qoşulan jurnalistin durumu ağır qiymətləndirilir. Qeyd edək ki, Səbuhi Məmmədli Lentas saytının əməkdaşıdır.